Show News verilişinə baxırsınız. Hələ qarşıda bir-birindən maraqlı xəbərlərimiz var. Növbədə gələn süjetin qəhrəmanı da kifayət qədər maraqlı açıqlamalar edib. Məclislərin birində Show News kamerasına tuş gələn rəqqasə Fatimə Fətəliyevanı heç kəs tanımadı. Maskada maskaya düşmək lazımdır. Çünki maskasız gəzəndə səni yiyə bilərlər, səni yiyə bilərlər. Məlum məsələdir ki, şov biznesdə sarı saçlı xanımlar çoxdur. Olmaya özünü onlara oxşadırsan. Sevdiyim müğənnilər var, əlbət ki, Aygün Kazımovadır. Haradasa hərdən oxşarlıq da eləyirlər bizdə, yəni ta qabaqla oxşayırdıq da. Amma yəni xoşum gəlir o xanımdan. Amma belə deyib ki, sırf oturum, düşünüm ki, yalnız belə eləyim ki, onu oxşayım, yox, belə şey olmuyor. Onun saçının rəngini dəyişməsi hamının təəccübünə səbəb olub. Hətta Fatimənin bu dəyişimini bəyənməyənlər də olub. Çoxları tanımalı, tanıyan da ədalət mənə görən kimi dedi, sən nə gündəsən, sən nə gündəsən. Rəqqasəni isə başqalarının fikri ümumiyyətlə maraqlandırmır. Zövqlər müxtəlifdir, ona görə də mənim əsas odur ki, xoşuma gəlir. Sən demə Fatimə illərdir imicində dəyişiklik etmək istəyirmiş. Çoxdan istəyirdim bir nəsə saç rəngimdə dəyişdirəyim. Düzdür, tam rənginə razı deyirəm. Çünki istəyirəm biraz bundan daha biraz tünd olsun. Və inşallah bundan sonra tam başqa bir obrazda gələcəm. İmicini dəyişən Fatimə atmacalarından da qalmırdı. Maskadan maskaya düşmək lazımdır. Çünki maskasız gəzəndə səni yiyə bilərlər, səni yiyə bilərlər. Ay Fatimə, xeyr ola, bütün günü Nazilə səfərli ilə yan-yana əl-ələ görünürsüz. Nə tez unutduz davalarınızı. Olmaya düz deyirlər, şov nümayəndələrinin üzü astarı ilə birdir. Burdan küsüb, burdan barışırsız. Elə alındı ki, ya mən getdiyim məkanda oldu, ya mənə dəvət elədiyim məkanda oldu. Amma o demək deyir ki, biz dostuq, əsl elə deyir. Belə də ola bilməz, belə də ola bilməz. Yəni, biz dost ola bilmərik, biz dost ola bilmərik. Mümkün deyir bu. Niyə? Səbəb nədir? Ola bilmərik də, yəni mən belə düşünürəm. O demək deyir ki, mən Nazilə xanımı bəyəmirəm. Nazilə xanım gözəl şairədir, gözəl xanımdır, onu sevən insanlar var. Sevməyənlər də var əlbəttə ki, amma necə məni, elə də o xanımı. Hətta efir vasitəsilə şairəyə bir xatırlatma etdi ki, gəl görəsən. Bu yaxında mənim salonuma yenidən buyur, danski vaxtı ilə salonumu bəyənməmişdi. Danski vaxtı ilə salonumu bəyənməmişdi. Yenidən salonuma gəldi. Yəni, normal hər şey. Mənim sözümün canı odur ki, yəni, mən kimlənsə dost ola bilmərəm. Mümkün deyil. Danışdıqca əsəblərinə hakim kəsilə bilməyən Fatimə onu əzməyə çalışanlara da ismarış göndərdi. Bura qədər mənə çox istədilər. Elə o tərəfdən də, hər tərəfdən yaxşı mənada əssinlər, amma Allaha qurban olum. Yalnız Allah səni əzə bilər. Danışdıqca əsəblərinə hakim kəsilə bilməyən Fatimə hətta küsülü olduğu bəzi həmkarlarına İsmarış da göndərdi. İnşallah bu donuz ilində donuz kimi yaşamağı yox, insan kimi yaşamağı sizə arzu edirəm.